Bu installasiya əslində yazı sos kimi görünür, lightbox olarak sos kimi oxunur. Sadəcə əslində çoxu sərgidə gəlib yanaşırlar, deyirlər ki, bu elə bir ki xarab olub, yəni işləmir bu hissə, yuxarı işıq körlanıb. Bakıda Yarat Müasir İncəsənət Mərkəzində Rəşad Ələkbərovun Özünsən adlı fərdi sərgisi təqdim edilir. Müasir rəssamın sərgisi tamaşaçı ilə səssiz, lakin düşünməyə vadar edən bir diyaloqudur. Bu diyaloqun baş tutmasının əsas açar elementi labirintdir. Ələkbərov labirinti insanın özünün özünə olan suallarının və insanın içində olan bucaqların vizual tərəfi kimi tərif edir. İnsanın içi də labirintdir. Sən elə bir sakit, belə deyil, çox vaxt adam özü bilmir ki, sənin içində nələr var, çox vaxt o belə olur. Sən hansısa, indi çox adamlarla diyaloqda, təsadüfən hansısa potensialı öz içində açırsan, təsadüfən başa düşürsən ki, ben buna qadirəm, nədənsə sonra, hansısa bir, ya da ki, içində diyaloqdan sonra, özünü silkələyəndən sonra, ona bu labirint belə bir şeydir ki, orada olan timlər, orada olan hansısa bir küclər, və yaxud hansısa bir məkanlar, dar məkanlar, bu yenə də adamın içidir, adamın özüdür. Sərgi rəssamın yaradıcılığında müxtəlif materiallarla yeni təcrübə olmaqla yanaşı, onun praktikasını yeni tərzdə təqdim edir. İmmersiv layihədə rəssamın yaratın sifarişi ilə hazırladığı yeni heykəl və installasiyaları nümayiş olunur. Rəşad Ələkbərov deyir ki, bəzən tamaşaçılar sərgidən çox fərqli mesajlar aldığını onunla bölüşür və bu onun özü üçün məsələlərə yeni baxış bucağı açmış olur. Mənə məsələn burada bəzi işləri var, yaxınlaşırlar adamlar, baxanlar indi, yaxın adamlar, məni tanımayanlar yaxınlaşır. Deyir ki, mən bu işdə filan bir fikir gördüm. Mən deyirəm, əslində mən o fikri ora qoymamışam, amma sən gördün, mənim özümə maraqlı gəlir ki, demə orada o fikir də var. Şuur altında çoxlu şeylər var bizdə, hansı ki biz yenə də ayırt eləmirik, tuta bilmirik məqamda. Müasir rəssam Rəşad Ələkbərovun işıq və kölgə installasiyaları dünya miqyasında tanınır. Rəssamlıq, heykəltəraşlıq, video art kimi sahələrdə də fəaliyyət göstərməsinə baxmayaraq, onun məhz installasiya yaradıcılığı daha mühüm sayılır. Bu installasiyaları vasitəsilə o aktual mövzularda olan mesajlarını çatdırır. Rəssamın əsərləri Azərbaycan, Türkiyə, İtaliya və Rusiyada şəxsi kolleksiyalarda saxlanılır. İyun ayının 10-da açılan sərgi 6 ay ərzində, yəni dekabr ayının 30-una dək davam edəcək.